de hemşire filozof kimi tanınan. Evet bizim müqəddəs peyğəmbərimiz Məhəmməd peyğəmbər yazır ki, cənnət anaların ayağı altındadır. Heç nədən əyilməyən, qorxmayan insanlar ana qarşısında əyilir. Bəşəriyyət ana qarşısında diz çökür. Qoy anaların gözləri aydın olsun. Şirinli, acılı günlər keçmişəm. Yaxşını, yamanı görüb seçmişəm. Evli eşiliyəm, var işim peşəm. Uşaqlıq günlərim anam gildədir. Elə ki körpələr dünyaya gəlir, o gündən hey ölçür, biçir analar. Elə ki körpələr dünyaya gəlir, o gündən hey ölçür, biçir analar. Mahnı da yapmıyormuş, şehir də yazır, bəstəkar analar, ardı xali doğmuş, hayran analar. Zamanın alnında açdığı qırır, başından qarı tökür, od hələ yirgir. Odun üstündən ay Salih müəllim uzaqlaşma, suyun soyuğundan keçir analar, analar. Ürək ağrısına hey dözə dözə, Quranda nadanla bəzən üz-üzə, bir söz eşidirəm oğul gəl bizə, dizimin taqəti ay zayıf məlim anam cildədir. Bilmirəm niyə başımın yüksəlidir göyə, torpaq bir yarasız qalmasın deyə. Torpaq bir yarasız qalmasın deyə, torpağın qoynuna keçirən aralar, keçirən aralar. Neçə aniyə anam anadır, aləm bir yanadır, o bir yanadır. Anam asan sürbədə ayaram dərmədim, şorda baldadır. Ağzımın ləzzəti anam cildədir. Qızına bilmiriş, oduna qazın. Havası işim isimdir otağımızın. İndi duyuram ocağımızın gözü, harareti, ayarı sağda olan anam cildədir. Anam cildədir. Buyur Zahid müəllim. Bahar çiçəyini arzu diləyim, kaş arzu diləyim olaydım ana. Yüreğin kocalıp yavaş vuranda, döyünen yüreğin olaydım ana, döyünen yüreğin olaydım ana, olaydım ana. Nikaran kalanda ana baladan, ana kurban değil devletten vardan. Ben kurban demirem dünya malına, yaşadım kurbanın olaydım ana. Yaş özüm kurbanı olaydım ay. Aman ayda demir. Sesin düştü oy her yana, dağlar dağda ocağına. İşte yine eşkimizde gençle sese ocağına. Doğmadı reziste anam.
gelmiş ki filozof kimi tanındı. Hani bizim müqəddəs peyğəmbərimiz Məhəmməd peyğəmbər yazır ki, cənnət